Növbəti şərqimizi musiqi sevərlər Şahnaz təsnifi kimi tanıyırlar. Söhbət sözləri və musiqisi Bəhram Nəsibova aid olan Deyin Hardada adlı mahnıdan gedir. İxtisasca Bəhram Nəsibov bəstəkar deyildi və uzun müddət onun yazdığı gözəl mahnıları efirlərdə xalq mahnısı kimi təqdim edərdilər. Və ilk mahnısını Bəhram Nəsibov 1962-ci ildə yazıb, özü də Qarabağ adlı məşhur mahnısından söhbət gedir. Bu mahnı ilə bağlı daha bir fakt var. 1967-ci ildə Bəhram Nəsibov tələbə yataqxanasının dəhlizində bu mahnını müzüm-müzümə edərkən, yataqxananın komendantı, erməni əsilli komendantı ona yaxınlaşır, deyir ki, bu mahnıya sən erməni qəhrəmanlarında adını əlavə et. Bəhram Nəsibov isə təəccüblənərək deyir ki, bu mahnıda erməni qəhrəmanların nə adı ola bilər ki, niyə olmalıdır bu belə bir şey? Və bu cavabdan əsəbləşir komendant və bir daha bu mahnını oxumamağı ona bildirir və beləliklə qovur onu bu yataqxanadan. Və Arif Babayevlə, məşhur xanəndəmizlə Bəhram Nəsibov ayrıca ev kirayə eləyirlər, yaşayırlar və illər sonra Arif Babayev də Qarabağda bu məşhur mahnını böyük şövqlə ifa edir. O ki, qaldı haqqında bəhs etdiyimiz mahnıya. Bu mahnı Bəhram Nəsibov üçün xüsusi əhəmiyyət daşıyan bir mahnı idi. Çünki onu bəstəkar kimi təsdiq edən mahnıdan söhbət gedir. Və uzun illər o çalışırdı ki, bir çox mahnılarını qeydiyyatdan keçirə bilsin. 1975-ci ildə 5 mahnısını Qarabağ, Ay Dəli Ceyran, Səni Qəmli Görəndə, Eşkimin Baharı, Sən də Həmdəm, Mən də Həmdəm kimi mahnılarını qeydiyyatdan keçirir və eləcə də bu mahnısını. Deyin Hardadır mahnısı 1975-ci ildə Abşeron qəzetində onun notu və sözləri çap olunur və beləliklə rəsmən qeydiyyatdan keçir bu mahnı. İlk ifaçısı isə Niyaməddin Musayev olub. Sonralar bu mahnının çoxları ifa edib, amma Azərbaycan Televiziya və Radiosunun Xatirə Xalq Çalğı Alətləri Ansamblinin müşahidi ilə Niyaməddin Musayevin ifasında bu mahnı özünə məxsus şəkildə cəlb edici alınıb. Gəlin birlikdə qulaq asaq. Thank you.
Sinemde gezdim